tədbirdə biz Kür şəhərindən Qarabağa köçürmə köprüsü deyirik və bu tədbir bizim üçün ağır bir acı olan Cəbrayıl və Füzulinin işğalının 24-cü il dönümündə keçirildi. Kür şəhərindən çox böyük bir heyət gəlib. Əmrə Şahinçi bəy Kür şəhər bələdiyyə başqan yardımçısının rəhbərliyi ilə 22 Kür şəhər bələdiyyə məclisi üzvü və aydınlar buraya səfər ediblər. Məqsəd nədən ibarətdir? Məqsəd ondan ibarətdir ki, Kür şəhər Türkiyəmizlə Azərbaycan arasında əlaqələri daha da genişləndirmək, Azərbaycanın, Qarabağ və Türkiyənin həqiqətlərinin daha da geniş yayılmasında aydınların rolunu artırmaq. Çünki bunu bilməsə aydınlarımız, bir-birimizin həqiqətlərini, gerçəklərini geniş mənada bilməsə, bunu yüksək səviyyədə biz bütün dünyaya yaya bilmərik. Ona görə də bugün Kür şəhərdən Azərbaycana gələn 23 nəfərlik nümayəndə heyəti Azərbaycanda, Bakı ilə bərabər Gəncədə, ön cəhkədə, Tovuzda, oğullar, şəhidlərini ziyarət elədilər. Yəni, Qarabağ həqiqətləri ilə bağlı geniş məlumatları əldə elədilər və təbii ki, biz inanırıq ki, onlar bu həqiqətlərin daha da geniş yayılmasında daha aktiv olacaqlar. İkincisi, Kür şəhər Bələdiyyə Məclisi qərar alıb, öncə pərayın olan Tovuz, Kür şəhəri qardaş, şəhəri qardaş bölgəsi elan olunub və inşallah Kür şəhərdə Qarabağ parkının açılması istiqamətində də işlər gedir. Çünki bu parklar sadəcə park olur. Bu parkların içərisində müxtəlif informasiya mühtələri yerləşdirilir. Azərbaycan tarixi, Qarabağ həqiqətləri ilə bağlı geniş və bu parka gələn insanlar, o abidəni ziyarət edən, Qarabağ abidəsini ziyarət edən insanlar eyni zamanda Azərbaycan tarixi, Qarabağ həqiqətləri ilə bağlı geniş məlumatları əldə edirlər. Ona görə mən bir daha təşəkkür edirəm. Əmrə bəyə və onun başçılığına gəldi nümayəndə heyətinə. İnanırıq ki, bax, bu ziyarət çox önəmli oldu. Bu iki qardaş dövlət arasındakı həm əlaqələrin inkişafına, həm Qarabağ həqiqətlərinin daha da geniş yayılmasına təkan verəcək və Kür şəhərdə Qarabağla bağlı, Xocalı soyqırım ilə bağlı, Azərbaycan həqiqətləri ilə bağlı tədbirlər qurulması bundan sonra daha da artacaq.